Made in Azerbaycan brendli məhsulların satışı üçün yeni imkanlar yaradılır. Bundan sonra Azerbaycanda istehsal olunan məhsullar məşhur elektron ticaret platformaları olan Amazon və eBay'da satışa çıxarılacaq. Bundan əvvəl Amazon və eBay ile Azexport'a məkdaşlıq edirdi. Sadece bizdə məkdaşlıq formatı belə idi ki, biz sahibkarlar üçün həmin platformalarda satıcı hesabların yaradılması xidmətini təklif edirdik. Sadece müəyyən problemler yaşandı, çünkü həmin platformaların tələbləri çok yüksəkdi və tələblərə cevap vermeyen hesablar müəyyən bir vaxtdan sonra bağlanırdı və bu da nəticədə mənfi təsir göstərirdi. Bunu nəzərə alaraq biz artık Amazon və eBay platformalarında da Azexport olarak Azərbaycan məhsullarını vahid ad altında nümayiş etdirməyə başlayacağıq. Xatırladaq ki, 2021-ci ilin yanvar ayından fəaliyyət göstərən Azexport AS portalının missiyası Azərbaycan mənşəli mallar haqqında məlumatların təqdim olunması, onların daxili və xarici bazarlarda satışını təşkil etməkdir. İndiyədək portal 15 beynəlxalq elektron ticaret platformasına inteqrasiya olunub. Fəaliyyətdə olduğu 5 il ərzində isə 145 ölkədən 2 milyard 720 milyon dollar dəyərində sifariş qəbul edib. İlkin olarak biz nəzərdə tutmuşuq ki, Azərbaycanda istehsal olunan bəzi qida məhsullarını Amazon ve eBay platformasında təmsil edək. Artıq ilkin nümunələr var. Həmçinin rəssamlıq işləri, ədəbiyyat nümunələri, əl işləri, bu kimi yaradıcı mədəniyyət sənayesi məhsulları hesab olunan məhsulları da artıq Amazon ve eBay platformalarına çıxartmağa başlamışıq. Satışların əsasən Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, Avropa və MDB ölkələri, Yaponiya, Cənubi Koreya, Çin, Hong Kong, Tayvan, Singapur və İsrailə həyata keçirilməsi nəzərdə tutulur. Layihə çərçivəsində dövlət təşkilatlarının dəstəyi ilə kiçik və orta biznes subyektlərinin ərsəyə gətirdiyi məhsullar da Amazon və eBay'da satışa çıxarıla bilər. Ümumilikdə isə Amerika Birləşmiş Ştatlarının elektron ticaret platformaları Amazon və eBay vasitəsilə ilkin mərhələdə 40 ölkəyə Azərbaycan məhsulları təklif ediləcək. Tədricən ölkələrin sayı artırılacaq. Qeyd eləyək ki, elektron ticaret platforması bütün dünyada məşhurdur. Təkcə Amazonda ötən il 2 milyard 140 milyon nəfər insan alqı-satqı eləyib. Azərbaycanda da bu sistemə maraq artmaqdadır. Belə ki, elektron ticaret dövriyyəsi 2021-ci ildə Azərbaycan üzrə 7 milyard 208 milyon manat təşkil eləyib ki, bu zaman istifadə olunan plastik kartların sayı hətta ölkə əhalisinin sayından belə çox olub. Daha dəqiq, Azərbaycanlar 11 milyon 40 min plastik kartdan istifadə etməklə elektron ticaret platformasında iştirak eləyiblər. Eyni zamanda açıqlanan göstərici 2020-ci ildəki rəqəmlərdən 3 milyard 332 milyon manat yaxud 86% çoxdur. Əli Rızayev, Xalid Əliyev, Samira Mustafayeva, İqtisadiyyat xəbərləri.